bağlara girir ben. Mezluma döndü künef dilmeli, kız tutum elinden dağlara girir ben. Teşekkürler, teşekkürler, ah, teşekkür ederiz. Murat Melim diyeceğiniz var idi neyse, ne diyeceğiz? Hı. Murat Melim ne diyeceğiz? Eyleşin. Bizim güzel izleyicilerimiz var. Gedirik de dünyanın bir çox ölkələrində oluruq. Orada baxırıq ki hansı verilişler daha çox izlenir. Tam səmimiyyətdən deyirəm. İnan Allah'a. Bunu üzümüzə görə demirəm. Doğrudan bu çox reyting kazanmış izleyici çox olan bir veriliş kimi sizin verilişi daha çox izləyirlər. Teşekkür ederim. İminin Dünya TV'də ən çox izlənən veriliş sizin verilişdir. Çox sağ olun. Bu gözəl bir xüsusiyyətdir və biz də bunu sevirik ki, bizim dostumuzun verilişi belədir. Aha, həmişə də olur. Başqa bir verilişlər də var, ancaq sizinki ən öndədir. Təşəkkür edirəm, çox sağ olun. İndi həmin dostlar yəqin ki, baxırlar ya, baxa bilmirlər, YouTube vasitəsilə baxacaqlar. Mən sizinlə söhbət edəndə ona görə istədim ki, ayım 14-ü dünən üçün mən gəlmək. Bu da belə alındı, bugünə düşdü. Bizim bir dostumuzun dünən ad günü idi. Mirəhmət qardaşımız Petropavlovskda yaşayır. Onu efir vasitəsilə təbrik edirəm. Ailəsinin üstündən əksik olmasın. Allah ona can sağlığı, gözəl günlər, 100 yaşasın. Amin. Onu arzu edirəm. Çox dəyərli, çox gözəl bir Azərbaycanımız. Çox mərd bir oğlandır. İnanın Allaha, bir 10 dənə elə bir dəyərli oğlan olsa... Çox deyim, nədir? Mən çox demirəm. 10 dənə elə bir oğlan olsa, mən 1000 dənə demirəm. Sizin dostlarınızın siyasəri var. Bəli, elə oğlanlardandır ki, elə oğlanlardandır ki, yəni onun, nə bilim belə, dünyaya bərabər olur. Maraq mənim öz dostlarının siyasəri deyir, abinə sonra başqa bir anlaşılar, elə bilərlər ki, deyirlər 10 dənə. Yox, milyonlarla bizim belə dəyərli... Çox oğlanlar var, bəli. Maraq müəllim haqqı itirmədən dəyərləndirir, onların münasibətlərinə yüksək qiymət verir. Hər bir insan kimliyindən asılı olmayaraq, o istəyir ki, ona diqqət olsun. Nəinki insanlar, qeyri-canlılar belə istəyir ki, ona qarşı diqqət olsun. Yaradan bütün yaradılmışlara diqqəti var. Bir də ki, insanlar millətindən, irqindən asılı olmayaraq, hər hansı bir ölkədə kimliyindən asılı olmayaraq, ötəri olaraq ona yaxşılıq edibsə, mən hər zaman öz şükürlərimdə, zikirlərimdə, dualarımda deyirəm, ya Rabbi, hansı ölkədə kimliyindən asılı olmayaraq məni tanıdı, tanımadı, yəni təmənnalı, təmənnasız mənə qayğı göstərənlərə dua edirəm ki, onların haqqı üzərimizdə qalmaz. Bir də sözümü, fikrimi bundan bildirmək istəyirəm ki, yəni insanın insan üzərində istər mənəvi, istər maddi, insani dəyərlər baxımından haqqı var. Bir yerdə müşahidə eləmişəm, elə bir ki, insanlar bir-birinə ayrılanda deyir ki, sən mənə haqqını halal et, deyir, hansı haqqını halal edim də sənə, sən mənə hansı nə xidmətlər, hansı xərclərə, borclara, xidmətlərə, zəhmətlərə getdin. Deyir, sadəcə insan olaraq, mənim davranışımla belə, razı qaldınsa, qalmadınsa da belə, haqqı halal elə. Yəni, insanlar onda rahatlaşır ki, bir-birindən ayrılanda, uzaqlaşanda və yaxud da ki, bütövlükdə heç uzaqlaşmadı, ayrılmadı, bir-birinə deməlidir ki, gəl bir-birimizə haqqımızı halal eləyək, yoxsa haqq yiyəsi sonunda səndən ya məndən bu haqqı alacaq. Niyə? Kimsənin haqqı kimsə də bu dünyada qalmaz. Və kimsə elədiklərinin əvəzini ya yaxşı ya pis görmədən ölməz. Ona görə hədi, yəni yaradan bir dənə başqa bir dildə bir misal var. Bizdə deyir, kim neynir, öz ne eləyir, yaxşı eləyir, ya pis eləyir. Amma başqa bir dildə var ki, dilçi olduğuma görə deyir ki, kim yaxşı iş görürsə xoşbəxtdir. Deyir, kiməyə deyir, başqalarına yaxşı iş görür, o xoşbəxtdir. Deyir, niyə deyir, özü üçün yığır. Özü üçün yığır, yəni heç kimə minnət qoymasın. Yaxşı eləyibsə qazanıb. Elə özü qazanıb itin. Deyir, kim pis iş görürsə, deyir, pis iş görürsə onu saxlayın o işdən. Saxlaya bilməzsəz, da narahat olmayın. Deyir, niyə? Deyir, çünki artıq o pisliyi özünə eləyir. Bunu özünə eləyirsə, əlçək, qoy eləsin. Qoy eləsin. Yəni, bu anlama gəlir ki, qoy eləsin. Çox üzr istəyirəm, reklamların vaxtına girmişik. Aha, yenə dostlara salam deyirəm. Moskvada, Almatada, bizim lap uzaqdan, lap uzaqdan biz izləyənlər var. Lap yaxından Dərbənddən. Bax, bunların hamısını salam deyirəm. Bizim əzizlərimizdir, bizə yaxın insanlardır, bizim sevgilərimizdir, əziz dostlarımızdır.
var olmalarınızı yetirmədik. Her yerdə, her yerdə. Rekordlarımızın baxdığı əziz tamaşaçılarımız rekorddan danışaq. Davam edirik əziz tamaşaçılarımız. SMS nömrələrimizi təqdim edək qurban zəhmət olmasa. Hürmətli tamaşaçılarımız, SMS-lərinizi yazın, göndərin mənə. 8872 Azərbaycandan qəbul olan SMS-lərimiz, amma digər nömrələrimiz başqa xarici ölkələrdən bizi arayıb axtaranlar üçündür. SMS-lərinizi göndərin. Baxmayaraq ki, qürbət illərdəsiniz. Fərqi yoxdur. Əsas odur ki, Azərbaycanlıyıq və bu kanalda ilə doğmalaşağın. Gözləyirəm SMS-lərinizi. Bizim, mənim həmkarım Qacar. Qədir, o da salamlayır. Fərhad mənə yazıb ki, Samir, bizim salamlarımızı Fərhada Marat müəllimə çatdırın, Hacı Təyyərə çatdırın. Maşallah. Maşallah. Qacarını bilirsən də, verilişin artıq mən götürmüşəm. Əlindən almamışam. Bütün artıq mən çəkirəm, tamam başqa bir formatda. Yəqin ki, bunu tamaşaçılarımız görürlər. Baxaq. 12-25 bizə yazır, göndərir. Mən Həsənov Qalib Ələmbəranlı, Volqaqrad şəhərindən salamlayıram sizi. Baxıram. Mövzumuzdan əlaqəli SMS-lər də göndərin bizə, hürmətli izləyicilərimiz. Saatlıdan Hüsən. Hüsən İsmailov. Hüsən İsmailov. İbrahim Tatlısəsli oxuyanda, elə bilirsən İbrahim Tatlısəsin. Gözəl bizim xanəndəmiz. 1900-ci illərdə kinolarına baxırsan. Yaxınlarda nəvəsinin ad günüdür, təbrik edirəm. Doğrudan, bəli. İş mənə deməyir. Hüsənin belə işlər də var. Ardım dolasın övladının ad günüydü, təbrik edirəm. Dünən qardaşım Xəyyamın övladının ad günüydü, Əminə balamızdan. Sabah anamın ad günüydü. Dobülayın qanımın. Hamısını təbrik edirik. Təbrik edirəm, hər bir. Və bu arada Fərhad bura qardaşlarla gəlmir, niyə görə? Biz istədik, bugün belə olsun. Qardaşlarsız dedik, keçinə bilərik. Amma növbəti verilişlərimizə qardaşlarıyla bir yerdə çağıracam. İnşallah. Buna görə narahat olmayın, canlı ansamblan bir yerdə. Çünki həmişə ansamblan gəliblər. Neçən haqsızlıqdan danışırıq, haqdan danışırıq. Bax, bu barədə SMS yazın bizə, əziz tamaşaçılarımız. Çox gözəl verilişiniz var, 85-54 nömrəsindən yazırlar. Bunu haradan yazırlar bizə? Dünya TV-nin bütün heyətinə salamlar. Təşəkkür, biz də sizə salamlarımızı çatdırırıq. Qarşılıqlıdır. Yazılar var olasınız, sizin qonaqlarınızı salamlayıram. Fərhadı, Marat müəllimi salamlayırıq. Sonra bizə yazır ki, Fərhad bəydən gözəl bir ifa istəyirik. Saatlanan dəllər. Dəllər kəndi. Hə, dəllər kəndi. Dəllər kəndi. Bütün saatları, beynəqanları, imişdirləri, Sabirabad, Şirvan, hər bir salamlayıram burada. O günləri Vüqar müəllim, bizim çox hörmətli dostumuzla əyləşmişdik. Sənlə telefon əlaqəsi yaratdıq, sən də toydaydın. Vüqar müəllim deyir, Fərhad Beyləqandandır. Deyirəm, ay qardaş, o axı saatlıqandır. Yox, üzr dirəm, mən Beyləqan rayonun Bahar qəsəbəsində doğulmuşuq biz. Ancaq 95-ci ildə biz saatlıya köçmüşük. Atamın anası nənəm də saatlının Seyidlər kəndindəndir. Babam ancaq Qərbi Azərbaycanlı. Atam babam Qərbi Azərbaycanlı. Mən sən həm Qərbi Azərbaycanlısan. Həm saatlı, həm... Bu saatlı ona görə yaxşı bilir, dənə qardaş. Bəli. Vallah deyirəm mən. Bəli. Babadan keçmədi. Müəllim xoşuna yazdı. Çünki saatlı bölgəsi, belə deyək də, adətən belə aşıqlar filanlar orada çox azdır. Yox, var. İndi saatlımızın özündə də... Şirvan aşıq məktəbi var. Ancaq... Qərbi Azərbaycan. Azdır, yəni Qərbi Azərbaycan kimi deyil. Yəni, səs deyəndə Qərbi Azərbaycan yada düşür. Ancaq saatlı Beyləqanım həmişə mənim üçün doğma qəlbində, necə deyilir, özündə noxsuz yerlər var. Bir də sağ mənim öz işlərim, bəyək Marat qardaşımız bir gözəl qeyd elədi bizim xaricdə yaşayan Azərbaycanlarımız barəsində. Mən bu yaxınlarda Riga'da, Riga şəhərində oldum. Dedilər, olmuşsunuz. Rafiq müəllimin ailəsini salamlayıram. Burada Rafiq müəllimin başda olmaqının övladı Rafail qardaşımızın məclisində olduq. İnandırım sizi, orada o qədər gözəl bizi qarşılamaq. Mən yəni oradan gələndən ayın 4-ü gəlmiş, uçmuşuq bura. Hələ oradasam. Hələ oradayam. Hər birini salamlayıram və bütün Əli qardaşımız orada, Əli qardaşımız Afoniya deyirlər. Salamlayıram hər birini.
Adil qardaşımızı, Əli qardaşımızı və bütün dünyada yaşayan Azərbaycanlılarımızı mən o qədər ürəyim açıldı, inandırım sizi ki, orada Azərbaycanımızın gözəl yaşayışını gördüm də. Azərbaycanlıların çox gözəl yaşayırlar. Esmirə xanım salamlayıram. Dünən bura gəliblər, ailə bizim də qonağımız oldular. Yəni hər birinə uzun ömür, can sağlığı arzulayıram və mən fəxr edirəm ki, bizim Azərbaycanlılarımız dünyanın hər bir yerində gözəl yaşayırlar və dünən mənə SMS göndərdilər ki, Samir sənin adını çəkdi efirdə. Yəni bax söhbət baxmaqdan gedir də burada. Deyirlər Samir mənim sizin adınız da ki, sabah Fərhadla Marat müəllim qonağımız olacaq. Qonağımız olsun. Nə qədər diqqətli. Mənə SMS atdılar dünən. Yazın bizə SMS-lərinizi əziz tamaşaçılarımız. Həcim. Bən. Bax bən sən İmişli rayonundan bir zəngimiz var. Onu qəbul edək ki, ondan sonra mənim sizə deyəcəklərim var. Alo. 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 Danışa bilərik, biz tamaşaçımızı eşitmirəm. Alo. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, eşidirik sizi. Susamir bəy. Sağ olun, siz necəsiniz? Alo. Bəli, siz necəsiniz? Alo. Bəzən tamaşaçılarımız bizi televizyon, bəli. Birazdan qoşarsız tamaşaçımızla danışaq. Deməli, Təyər müəllim. Bəzən valideynlər övladlarından belə halallıq alırlar. Bəli. Baxmayaraq ki, o az yaşlıdır. Məsəl üçün, elə insan var ki, elə valideyn var ki, özünü sıxışdırmır. Deyir, əşə, uşaq da otursun uşaq yerində. Bəli. Mən uşaqdan niyə halallıq alım? Bəli. Və yaxud onun könlünü qırırsa, bəli. Mütləq mənada onun könlünü almağı da bacarmalıdır. Bəli. Yəni, nə olsun uşaqdır? Ümumiyyətlə, atanın, ananın istər övladları ilə bağlı, istərsə də övladların atanı ilə bağlı, fərqi yoxdur, bütün insanlar yaşından, mövqeyindən, ya iqtidarında olanlar olmuş olsun, ya da kiminsə iqtidarında olmuş olsan belə, gərək ki, insan diqqətli olsun, halallıq alsın belə. Misal üçün, hətta bir ibrətamiz hekayə var idi ki, demək, ata, ana şikayət eləyir uşaqlardan, ata da səbirsizlənir, uşaqları cəzalandırır, birinin əlinə xəsarət yetir. Artıq o dərs yaza bilmir. O dərs yaza bilmir. Axşama tərəf atasını görəndə qayıt deyir ki, ananın orada o hardasa qəddarlıq oldu da, ana elə aqressiv təqdim elədi filan, özü dil tapa bilmədi. Uşaq öz saf dünyasında ananı da bağışlayıb, atanı da bağışlayıb. Amma böyüklər çox utanc yeridir ki, gəlib deyir ki, mən daha incitmədim, indi əlimi düzəlt dərs yazım. Yəni, hə, deyir, əlimi düzəlt, dərs yazım, siz elədiniz. Yəni, adi bir qəbahəti, mən belə bir ədalətli prinsip demək istəyirəm ki, azyaşlı bir, yəni, düşünməyən, ağı qaranı, yaxşını pis seçə bilməyən bir uşağın, bir səhvin o qədər atana, aqressiya ilə qarşılayır, dərhal özünə sual versin ki, bu mənim tezisimdir, bu, misal üçün, bu ədalət prinsipində. Sual ver ki, sən də o yaşda bu işi görərdinmi? Əlbəttə görərdi. Demək, o bilmədən gəldi, bilmədən etdi bunu. Bilmədən olunan günahları əff etmək labüddür. Bilərəkdən olunan səhvlər bağışlanılmaz. Bilərəkdən olunan səhvlərin üzrü yersizdir. Ona görə də biz necədir? Bütün dünyada kimliyindən asılı olmayaraq insanlar istəyir ədalət olsun. İstəyir həqiqət olsun. Uşaq bilir ki, ata-ana fiziki nöqtəyi nəzərdən ondan güclüdür. O zəif insanı sən niyə görə qorxu içində yaşatmalısan ki, halbuki canı canından, qanı qanından o qorxu içində yaşamalıdır. Bir müddət keçər, həmən fiziki güc ona gələr, həmən maddi potensial ona gələr. Bu günləri iqtidarında olan körpələr, iqtidarında olan körpələrin bir zaman iqtidarına keçərsən. Yəni onda bir zaman görərsən ki, doğrudan da ədalətli olmaq, haqq ədalətli olmaq. Bir də ki, bir sözüm sözü, ən güclü insan, ən güclü insan, ən qalib insan o insandır ki, yəni bütövlükdə ətrafındakılardan güclü olduğu halda, özünü onlardan zəif olaraq onlardan nəsə tələb eləyir. Körpədən fiziki olaraq iqtidarıdır, böyük amma körpəyə yalvarır. Onun böyüklüyüdür. Yəni, yaradan qədər güclü kainatda birinci güc var, o bəndələrə elə xoş sözləri, yəni o qədər mülayim çatdırır öz hökmlərin ki, halbuki bütün ol fərmanındadır dünya. Yəni, bilsin ki, güclü,
yani prinsipində olan bir insanın böyüklüyü zəiflərin qarşısında özünü gücsüz göstərmək böyüklükdür. Bu o ədalət. Yoxsa mən bunu eləyə bilərəmsə eləyəcəyəm yox. Tamam. Fərad, səndən ifa təqdim eləmək istəyirlər. Sazlı, sıx sinələ qədər.
Teşekkür Ferhat, çok sağ ol. Ferhat, benim senin bir sınıf yoldaşın Zamik. Şemkir'dendi. Şemkir'den değil. Sabrabat'tan Zengene kendindendi. Var Sabrabat'ta böyle bir kent. Sınıf yoldaşım. Sabrabat'ın Zengene kendinde ben defalar olmuşum. Var. Güzel dostlarımız Ferhat'a var. Ferhat'a salam. Senin əsker yoldaşın değil, benim əsker yoldaşım. Sizin əsker yoldaşın olar. Zengene kendi, Sabrabat'ın Zengene kendi. Ha, tanıdın Zamik. Yox, tanımadım. Vallahi, ne yalan deyim. Orada kələm var, o kələmin səni təməsini tamam. Resim qeyd edeyim bunu. Sağ ol mənim, öz işlerim, bu mahanını mənim özüm bəstələdiyim mağarıdır. Adım Ferhat Hansan musiqini xatırlatdı mənə. Fərhadi, sözləri inşallah olacaq, yaxınlarda da sözlərə. Gözəl, bəyənilmiş bir şeydir. Fərhat bilmirsən, həm özü oxuyur, həm özü oxuyur. Aranjmana görə Səyyad qardaşım mənə çox köməkləyib, təşəkkürlər. İmran qardaşımıza da təşəkkür edirəm. Çox əziyyətimi çəkiblər bizim bu gözəl musiqidə. Çox sağ olun, buyurun. Çox sağ ol Fərhad. Fərhadın duetləri də var. Nə bilim. Yağmur xanımdan oxumuşam mənim həyat yoldaşım mahnısını. Bəli, mahnı keçən mənimdir. Çox sağ ol. İnşallah növbəti dəfə ansambla gələndə Yağmur xanımdan da gələrsiz. Yağmur xanımı da salamlayırıq efir vasitəsilə bizim gözəl müğənnimizə. Çox sağ ol. Astanadan yazırlar bizə. Astanadan İsmail yazır. Qonaqlarımıza salamlar bildirir, xahiş edirəm, yazır, göndərir. Kazakistanın Astana şəhərindən bizə yazır, bəli, paytaxtdan. Təşəkkür edirik bu izləyicimizə. Sonra 82-86 nömrəsindən niyə bizim SMS-ini oxumursan, Samir bəy? Necəsən, Marat bəydən toyda olmuşuq Tverdə. Bir ifa istəyirik, narahat olmayın. Yeni mahnılarımız olacaq. 88-86'dan yazılar. Xüsusən yeni mahnılar hazırlamışıq. İnşallah cəmatımıza təqdim edəcəyik. Yəqin ki, o başqa mahnılarımız kimi, bu da çox popüler mahnılar. İnşallah, inşallah. Məsələn, nə iş görürsünüzsə, uğurlu olsun. Deməli, Yaroslavdan yazırlar bizə. Salam Samir Bey, hamınızı salamlayırıq. Papamın Qaçanın bugün doğum günüdür. Onu oğlanlara Ruslan, Elnur, Elvir, qızı Balaca, Selena təbrik edirlər. Marat Bey'den bir ifa istəyirik. Yəqin Qaçaydı. Ya da Qaçan yazıbdı. Qaçardı. Yox, bizim yox, bu Yaroslavdan olan bir izleyicimizdir, bizə yazır, göndərir. Marat Bey'den bir ifa istəyir. Və dünyada yaşayan soydaşlarımızdan SMS-lər alanda inan ki, ürəyim dağa dönür. Onların belə çoxlu SMS-lərini görəndə ürəyim dağa dönür və bir xüsusi şənbə günlərimizdə tamaşaçılarımızın foto şəkillərini burada nümayiş etdirəm. Bilirəm, izləmirsən yoxsa izləməmsən. Bəli, bilirəm. İstəyirəm ki, onlar özlərin qürbətçilikdə hiss eləməsinlər, qəribçilikdə hiss eləməsinlər. Ümumiyyətlə, bu da bir haqdır ki, mövzumuza görə, yəni tamaşaçıların haqqını itirmək olmaz nə barədə. Çünki tamaşaçılar istənilən yaşda, istənilən mövqeydə, istənilən uzaq millərlə məsafədə, hər yanda durub izləmək haqqı var. Onlar izləyirsə, doğrudan da onlar həqiqətən də dəyər verir. Bun da bir haqdır ki, yəni tamaşaçılardan da arada halallıq almaq lazımdır ki, çox sağ olun ki, dinləyirsiniz. SMS oxuya bilmirəm, onlar da halallıq. Və yaxud da ki, hər birisi eyni statuslu dinləyicidir. Yəni, dünyada yaşayan bütün azərbaycanlar, ora düşə bilən, bilməyən və yaxud da saiz hesabsız burada bizlə telefon əlaqəsi yaradıb, bizə ürək sözlərini demək istəyən var. Bir də biz verilişdə edib, 1 milyona yaxın SMS gəlmişdir. Yəni, bütövlükdə görün ki, həqiqətən də mən artıq bu sözü eşitməkdə bir sizlə mən haqq deyən adamam. Fərqi yoxdur, istənilən qalan hansı formatda veriliş olur olsun, elə deyirəm, nə şiş yanır, nə şəbab. Yəni, bunu deyim ki, başqa açıq, başqa kanallarda da oluram, orada bir çox belə itiraflar eşitdim ki, məhz bu, artıq bunu hər kəs də eşidib, məndən də çox. Məhz bu verilişdə, tam səmimi verilişindən sonra
başqa reytingli verilişlərdən daha çox müraciət və diqqət insana yönəlir. Bu belədir. Yəni, həqiqətən də. Demək ki, belə çıxır ki, tam səmimiyə bütün keçmiş MDB ölkələrindən, yəni Rusiya Federasiyasından, mənim Rusiya Federasiyasında heç tanımadığım qohumlarım tapılıb bura zəngələmişdir. Tanımırdım. Yəni, bilim, anamın anasını nə, nə bilim, inan Allah, tanımadığılarım, bütün itirdiklərim də o hamısı tapışıb. Orada, yəni, ona görə də bütün tapdıqlarım da əzizdirlər ki, məni tapıblar. Onların hər birisin. Fərqi yoxdur. Azərbaycan hər bir kəndindən, dağından, bura dərəsindən, bura düşən düşməyən, Rusiyanın hər hansı bir ölkəsindən, mövqeyindən, məsləkindən, maddi durumundan, mənəvi mövqeyindən asılı olmayaraq, kim bura dinləyirsə, bizə baxırsa, bizə müsbət, mənfi, hər nə cürə bizi dinləyirsə, biz də onlara salam göndəririk, hər birisinə. Fərq qoymadan. Mən 5 dəqiqə bundan qabaq üzr istəyirəm, telefonu açmışdım, ekran arası, 3000-ə yaxın SMS gəlib mənə, WhatsApp-a. Deməli, Fərhad, bax, sənin nömrəvi deyəcəm, 051-582-0101, sonra Marat müəllimin əlaqə nömrəsi 050-688-88-82-dir. Bilirəm ki, sizinlə əlaqə qurmaq istəyənlər çox olacaq. İndi hələ ki, vaxtımız var, Marat müəllimdən bir ifa təqdim eləyək, ardınca biz reklamlara ayrılarıq birbaşa, qurban. Müəllim. Deyirəm ki, kimisə xətrinə dəyməmək üçün tamojnu Dərbənddən ta İrkutski ən axırıncı nöqtəyə qədər hər kəsə salam olsun. Tamam, salam olsun. Buyur, eşidək səni birbaşa reklamlarımızı ayırlarıq ifadan sonra. We'll be right back.
Davam edirik ki, savaşçılarımız baktı İFA'dan sonra birbaşa reklamlarımıza ayrıldık. Bir sözlə, alışverişe gedəndə rekord günə baxan tumlarını və rekord məktəbli kökələrini yaddan çıxartmayın, marketlərdən soruşun. Odessa'dan bizə yazır, Elbrus müəllim bizə yazır, göndərir. Və inanın ki, telefonlarımız susmur. Odessa'dan Elbrus müəllim yazır. Fərhad bəyə Odessa'dan çoxlu salamlar var. Allah sizləri qorusun. Amin. Dostum Elbrus, tanıyırım. Dostumuz da əlbəttə ki, çox bizə köməkliyidir burada. Elbrus qardaşımız. Dəqiq odur, özüdür. Özüdür bu. Özüdür, özüdür. Nadir özüdür. Salamlayıram qardaşımı. Hər birini, bütün Azərbaycanlarımıza. Odessa'dan ne qardaş? Aylık qardaşımızı, Niyazi qardaşımız da orada. Hər birini salamlayıram. Elbrus qardaşı zəng vurub Fərhadım. Sağ olsun. Və bax bu. Bax bu qardaşımızda Odessa'dan. Belə, əslən indi başlayacaqla tamaşaçılar şəkil göndərməyə. Bugün göndərməyin, şənbə gününə saxlayın şəkilləri. Günlar Tərtərdən bizə yazır, göndərir. Günlar dostumuz, əzizimiz Günlar xanım bizə Tərtərdən salamlarını çatdırır. Qarmon ifaçısı Habil. Habil Şınıqlı. Hə, Habil Şınıqlı. Mənim dostum, qardaşım, yazmışam Habil Qarmon. Dayıdan qardaş, orada bir dənə qardaş sözünü əlavə eləməmişam. Habilin də yolunu gözləyirəm burada. O bilir ki, onun xətrini dünyalar qədər çox istəyirəm. Gözəl insandır. Bax, diqqətdən danışırıq. Çox diqqətçil bir insandır Habil Şınıqlı. O şınıq taranələrini yaradan, yazan qardaşımız. Hə? Laf gözəl. Deməli, insan olur ki, dünyasını dəyişəndə bir də görürsən ki, nəsə narahatdır. Deyirlər, filan kəsləri çağırın, gəlsin bundan halallaşsınlar. Tutaq ki, onunla ola bilər ki, belə deyək də, o yaşam sürəsində aralarında incilik olub, umuqisi olub, davat dalaş olub, bəlkə də yola getməyiblər. Bir insan kimi bir ortama gələ bilməyiblər. Amma dünyaların dəyişəndə çağırırlar və o da gəlir, eləsi var halallıq verir, eləsi var deyir, yox, mən halallıq vermirəm. Ümumiyyətlə, insan nə qədər çox bağışlasa, o qədər də çox bağışlanacaq. Ümumiyyətlə, insan bütün atdığı müsbət və mənfi dəyərlərə görə özün də düşünməlidir ki, yəni bu dəyərlərin, bu hadisələrin, bu situasiyaların içində özü də ola bilər. Əgər bir insan doğrudan da könüldən səndən halallaşmaq istəyirsə, könüldən öz səhvini itiraf edirsə, bunu düşünürsə, bunu başa düşürsə, onu bağışlamamaq mənimlə gəlir anormal bir, yəni anormal bir psixoloji durumda olasan ki, sən doğrudan da səhvini itiraf eləmiş, xüsusən də o son məqamlarında. Biz siz çox maraqlıdır ki, biz indi ilahiyyatçı olduğumuza görə insan imanı, psixologiyası durumu ilə bağlı qəribə məsələlər var. Dünyada mən deyərdim də bu sözü. Dünyada ən baxımlı, dünyada 7 milyarddan artıq əhali var, nə qədər ölkə var. Mən deyərdim ki, Hollywooda qədər ən yüksək sənədli film o olardı ki, insanların minlərlə, yüzlərlə, on minlərlə, milyonlarla insanın son can verməsində, son anında qəribə itirafları olur. Qəribə itirafları olur, qəribə durumları olur. O elə bir, misal üçün onlardan bir neçəsi misal gətirə bilərəm. Birinci odur ki, dostların və düşmənlərin çağırır. Ömür boyuna qədər kimlə ən yaxın dostu olub, onları çağırır. Onlar ki, halbuki cavan qoca ondan öncə axirətə gediblər. Ömür boyu kimlə düşmənçiliyi olub, kimlə hansısa məsələni bölə bilmir, həmən hadisələri danışır. Həmən hadisələri danışır və yaxud da ki, çox qəribə-qəribə qidalar istəyir. Qəribə qidalar istəyir və yaxud da ki, çox kövrək olur bəziləri və yaxud da ki, bəzilərində çox axıra yaxın, çox həddindən artıq çox qaşqabaq müşahidə olunur ki, elə bil ki, hansısa məsələni həll eləyib sonuna çata bilmədiyi bir yarımçılıq hadisə qaldı. Yəni, insan da oradan da bütövlükdə bunda çox maraqlı bir şeir var, onun tərcüməsində başqa dildə. Tərcüməsində deyir ki, bütün insanlar dünyaya gələndə niyə ağlayırdılar? Deyir, niyə gülmək də var? Ağlamağın Antoni, niyə ağlayırdılar? Deyir, onlar gəlmək istəmirdi bura. Deyir, sonra, necə oldu ki, burada bir qədər qalandan sonra buradan getmək istəmədilər. Sonra deyir ki, sən dünyaya gələndə sən ağlayırdın. Biri baba olmuşdu, biri ata, biri dayı, biri nənə. Hamı sevinirdi, sənin ağlamağın belə onlar üçün maraqlı deyirdi, onlar sevinib gülürdü. Deyir, sən elə bir gözəl xatirə yaşa ki, bu dünyada.
Sən gedəndə özün tam, rahat, hər kəsdən əmin, amanlı, halallıqlı keç, güləriz, ged, qoy onlar ağlasınlar bu dəfə. Yəni bu dəfə sən onları ağlat da ged. Yəni kimliyindən asılı olmayaraq, cavan ya qoca bu dünyada deyir ki, bu dünya qonaqlıqdır. Qonaqlıqda qonaq hər zaman istəyər ki, özün elə aparsın ki, ev yiyəsi, ordaşlar ondan razı təəssüratda qalsın. Ömrün özü qonaqlıqdır, mən deyərdim. Mənə gəlir ki, bu dünyada, bu da mənim inşallah qismət olsa kitab yazacağım bu barədə. Demək beynəlxalq bir fikrim var, beynəlxalq. Demək ki, can verən bir insan, reanimasyon bir xəstəyə deyirlər ki, can verən ağır durumda olan kimdir? Yəni ismin kim sualına cavab verir? Axı isim ya kim? Yəni canlı və cansızlara deyir, can verən kimdir? Sonra 5 dəqiqədən sonra artıq hansısa bir enerji, ruh deməyim də ümumi fikirlərimi bildirim. Ruh onu tərk edəndən sonra qayda deyirlər ki, bu kimin cəsədidir? Onda kim ara getdi? Bir qədər öncə canlılara aid olan kim? Kimə sual verirdi? Artıq nəyə sual verir? Demək biz onsuz da nəyi və nəyləri cismimiz qarışıq hamısını buralarda, buraxıda gedirik. Demək ümumiyyətlə ömür bizi yaxşılığa doğru, ucalığa doğru. Bir də deyir ki, ruh gedir yerin altına. Xeyr, qardaşım, ruh göylərə, ruh gedir ucalıqlara, azadlıqlara. İnsanın ümumiyyətlə, o deyir, azadlığı istəmirəm zərrə qədər, qram, qram istəyirəm qolumdakı zəncirləri. Qram, qram, hə, Xəlil Rıza oğlu Türküm. Yəni, ümumiyyətlə mən deyərdim ki, sözün əsl mənasında o Hüseyin Cavidin bir sözü var. Deyir ki, deyir, ölüm var ki, ölüm var ki, həyat qədər dəyərli. Həyat var ki, ölüm nən də zəhərli. Deyir, elə bir saniyə, dəqiqə, gün, saat olur, bir hadisə olur, bir haqsızlıq olur mövzumuza görə. Deyirsən ki, heç bunu yaşamasaydım da belə olardı. Yəni, deyir ki, həyat var ki, ölüm nən də zəhərli. Nə qədər ölüm olsaydı, bundan şirin olardı bu gördüklərim olmasaydı. Ona görə də həqiqətən də həyat var ki, deyir, ölüm var ki, həyat qədər dəyərli. Hər saniyəmiz dəyərli olsun inşallah. Allah, oturub söhbət edəyəm. İnanın ki, mənən elə bilirəm ki, öyrənirəm. Bir hazı təyyardır, bir də bizim bir Aydın müəllim var, hüquqşünas. Onu da aram, sıram dəvət edirəm verişlərlə. Sağ olun, dəyərli. Və o insanda danışanda elə bilirəm ki, bugün rahatlaşırsan. Rahatlıq bir yana qalsın, bugün nəsə qazandım. Bən. Və Təhəm Məmmədə söhbətləşəndir, İbrahim, bugün nəsə qazandım. Çox sağ olun. Yəni, bu, günlər var ki, insanın ömrünə yazılan günlər deyirlər. Bu iki gün mənim ömrümüzə yazılır. Çox sağ olun, valla minnətdaram, sağ olun. Bu da nə qədər vaxtımız qalıb bizim? Tamam. Yanıq kərim olacaq Fərhaddan, yəni biləsiniz, hörmətli tamaşaçılarımız. Amma mən əməkdaşlarımız söylüyor ki, nümrəni yenə xatırladacağım. Fərhadla, Aşıq Fərhadla əlaqə saxlamaq istəyənlər 051-582-0101 nümrəsi ilə əlaqə saxlayın. Amma Marat Darvazlı ilə 050-688-8882. Bizim əməkdaşlarımız mənə israrla bildirirlər ki, kiminsə, belə deyək də, tamam, kim tapıb bu kartı, qurban? Sumqayı şəhərində 18-ci mikrorayonda, burada Şirniyyat evi var da, bu dairədə, 17-ci mikrorayon dairəsində. Orada Şirniyyat evi var, bax orada Maya İskəndərovaya aid bankomat, bank kartı tapılıb da. Yəqin ki, axtarır bu soyuq havada, evi ələk-vələk eləyib. Maya İskəndərova oradan bizim əməkdaşımız qurbanla əlaqə saxlayıblar. O Şirniyyat evi ilə ki, belə bir kart tapmış. Sağ olsun. Maya Əskərovaya aid. İnsanlıqdır bu, insanlıq. Bizim də qoy, belə deyək də, qazancımız budur ki, mən də eşitdim və istəyirəm ki, o xanım axtarmasın. İndi bilirəm, o nə həyatıdır. Var o xanımın bu dəqiqə. Ona görə də Maya xanım, İskəndərova Maya gəlsin Sumqayı şəhərinə 17-ci mikrorayon dairəsində 18-ci mikrorayon dairəsində Şirniyyat evi var. Oraya yaxınlaşsın, soyadın at familiyasını desin və o kartı oradan götürsün. Belə, bunu da dedik, əsas buydu ki, bir yaxdanım deyirdim ki, fikrimdə qalıb sonra deməyəcəm. Salam Samir, necəsən? Bugün atamın 44 yaşı tamam olur, bizə Rusiyadan yazırlar, göndərirlər. Xalik bəyin, deməli, Aşıq Fərhaddan bir ifa olacaq. Sonda ilə Aşıq Fərhadla yekunlaşacaq. Bütün xeyir işi olan, doğum günləri olan
insanları biz buradan o ifa ilə təbrik edəcəyik. Mən burada bir izləyicimiz var. Deməli, ayın, məhz bu ayın 17-sində, hörmətli tamaşaçılarımız, mən bunu oxumaq istəyirəm. Sahib dostumuz dünya evinə qədəm qoyur, artıq ailəliyə imza atır. İnşallah ayın 17-sində, belə deyək də, Nurfəl Süleymanov başda olmaqla, bütün ansamblımızla həmin toy büsatdayıq. Bir-birinə maraqlı sənət dostlarımız da, hamısı gəlib sahib qardaşımızı təbrik edəcək, amma mən fürsətdən istifadə edib, elə indidən təbrik edirəm, Mirəzi müəllim başda olmaqla hər kəsi təbrik edirəm, gözünüz aydın olsun, bu siyahını uzatmaq olar, amma mən elə sahib qardaşıma söyləyirəm, xoşbəxtlərim xoşbəxt olun inşallah. Amin. Bütün gənclərimiz xoşbəxt olsunlar, nəinki sahib, bütün gənclərimiz xoşbəxt olsunlar. Hər bir valideyn övladına baxıb qürur duysun, fəxr eləsin ki, övladımın bu günündə Allah taala mənə nəsib qismət elədi və övladlar da valideynlərinə qarşı xeyirli övladlardan olsunlar. Onların əziyyətlərini, əməklərini boşa çıxartmasınlar. Yəni, valideyn ömrünü, gününü övladını böyütməklə keçirdir, yemir, giymir, ona yedirir, ona... onun əyni olur, başı olur, həqiqətən sonra övlad valideynə qarşı nankörlük eləyəndə artıq o elə ölmüş kimi bir şey olur. Həli, bəli. Diri olsa da ölmüş kimi bir şeydir ki, artıq övladım mənə hansı dönüllüyü eləyir. Və savaşçılarımız yekunlaşırıq. 763 mindən çox SMS-imiz qaldı. Oxuya bilmədik. 763 mindən çox. 1 milyona yaxınlaşırdıq. 763 mindən çox SMS-imiz qaldı ki, mən onları oxuya bilmədim. Oxuya özdə. Haqqımızı halal edin. İndi özünüz başa düşün ki, burada qonaqlarım. Və 2 saat ərzində də bizə vaxt ayrılır. Heç mən orada ayrı seçkilik qoymuram, deyir, şahidlərim yanımdadır. Elə hansı isimisi görürəm, o dəqiqə o isimisi oxuyuram. Fərad, sənə təşəkkür bildirilən Aşıq Fərad Əhlimanoğlu, Marat Darvazlı nəqləri qonağımız və Hacı Təyyar. Çox sağ olun, təşəkkür edirəm. Mənə gəlir ki, bugün boşu-boşu bir gün yaşamadıq. Və əlbəttə əslən aşıqlarımız, mən indi sizlə sağolaşacağım, amma axşam saat 19:00-da nəğməli dünyamıza gəlin, orada iştirak edin tamaşaçı qismində. Deməli, yarım saat öncədən gəlin, efirimiz axşam saat 19:00-dadır. Əməkdar artist Zöhrə Abdullayeva, İsrail Məmmədov nəğməli qonaqlarımızdırlar. Və deməli, saç düzümünə görə təşəkkürümü bildirəcəm, onların da haqqı. Bəli, bəli. Haqqına girməyək. Miri ustaya təşəkkür bildirəcəm. Karizmada çalışır Miri usta. Masazır, Qurtuluş, 93 yaşayış massivi. Karizmada çalışır Miri, əlin qolun var olsun. Hər gün əziyyətimi çəkirsən. Və özü ona anası xüsusi tapışıraq məni, saçıstamın anası. Və qeymim də Zozan kişi qeymlərimdən də əziz tanışlaşırlar. Harada deyim, mən də pul o qədər, hər gün bir qeym alın. Zozandan gelirəm, Zozandan gecinirəm. 050-055, 302-17 əlaqə nömrələrdir, gedə bilərsən. Belə, bütün əməkdaşlarımıza təşəkkür edirik. Axşam görüşəcəyik həm tamaşaçılarla, həm əməkdaşlarla. Və mən Kamil müəllimi də salam verəm. O gör, burada nə görürsə, bizim baş operatorumuz, o da gəlib çəkmək. Çox sağ olun, sağ olun. Bir daha təşəkkür edirəm sizlərə, rəhbəri başda olmaqla. Hadi sizə çox sağ olun deyirəm, Marat qardaşım. Və Mikail Güləddinoğlu bizizdir, dostluqlarımızı aparırsınız. Gəldim, Mikail. Onları salamlayıram və sabah anamın ad günü münasibəti ilə təbrik edəm ilə bu mahnımda bütün ad günü olanlara hədiyə edirik. Hədiyə edirik, bəli. Axşam görüşərik, buyur Fərhad.